Azərbaycan müxtəlif ölkələrlə elm və təhsil sahəsində əməkdaşlığı genişləndirir. Bu çərçivədə Bakıda sosial, iqtisadi və tarixi mədəni əlaqələrin strateji prioritetləri mövzusunda 1-ci Beynəlxalq Sosial Elmlər Konferansı keçirilib. Məqsəd tədqiqatçıları bir araya gətirmək və gənclərin elmə marağını artırmaqdır. Konferans 4 bölməni iqtisadiyyat və idarə etmə, sosial, mədəni elmlər, təhsil və humanitar elmlər, informasiya və kommunikasiya texnologiyaları, texniki elmlər bölmələrini əhatə edib. Konferansda Türkiyə, Kanada, İran və Qazaxıstanın müxtəlif universitetləri, elmi tədqiqat institutları və təşkilatları təmsil olunub. Konferansın keçirilməsində məqsəd araşdırmaçıların, akademisyanların, ümumən ziyalı mühitinin baxış və görüşlərinin müzakirəsini təşkil etməkdir və bu müzakirələr əsasında nəzəri, praktiki nəticələr əldə etməkdir. Şu anda Azərbaycanda teknik anlamda gelişmiş olan proqramlar Türkiyədəki üniversitelərə katkı sağlar. Türkiyənin siyasi, idari anlamda gelişmiş olan proqramları da Azərbaycanın yenidən yapılanması və daha gelişmiş bir siyasa oluşturması konusunda katkı sağlayabilir. Bunun için tabii ülkelerin bu işbirliği ortamlarını geliştirmesi lazım.